Yüzüne koymayacaksın balalarını. Gidin şey, gidin çırmamış bayılı. Onu da gidiyordunuz değil mi? Şəmkirin Seyfəli kəndində Şəhid Təbriz Namazovun anımgül tədbiri keçirilib. Şəhid ailəsinin istəyi ilə anım tədbirinin çəkilişi üçün dron gətirilib. Şəmkir polisi dronla çəkiliş aparan şəxsi saxlayıb. Daha sonra bu şəhid ailələrinin Seyfəli kənd sakinlərinin etirazına səbəb olub. Şəhid ailələri və kənd sakinləri dronla çəkiliş aparan kameramanın azad edilməsini və çəkilişin aparılmasına icazə verilməsini tələb ediblər. Şəhidin ziyarətinə gələn Şəmkir rayon icra başçısı Rəşad Tağıyevin göstərişindən sonra dron və çəkiliş aparan şəxs sərbəst buraxılıb. Gel kardeş, zahmet olmasın. Gel, gel, gel çık ben yerime, gel. Buyur. Namazov Təbriz Əlamdaroğlu. Ucadan. Namazov Təbriz Əlamdaroğlu. Taşkəzən rayonunda Murov dağda şəhid olur. Nə deməyə bala danışa bilmir. Bilə bilərəm. Burada mən görürsünüz. Allah şükür çəkilişi də eləyirdiniz. Mən balamın, mənim bu kasıb balamın məclisini ki, kim ki belə elədi, eşinə demirəm. O prezidentə demək istəyirəm ki, bu şəhid analarını incitməyin. Orada biz bir ildir yaralıyıq, ölürük. Sizdən xahiş eləyirəm ki, bunlara nəzarət eləsin. Çəkmişəm. Nəzarət eləyin ki, mən balamı, mən balamı məclisini, mən balamı toy məclisi eləyirdim. Mən balamı toy məclisini qar elədim. Orada qaraydı, tamam, qaraydı. Ne olursa olsun.
hörmətsizdir, piyaburculuq elədi hər şey. Hörmətsizdir, hər şey. Nəyə görə bu dronun çəkilişini görə bilmirəm? Təxribatı görə bilmirəm burada. Meydanlərdə hörmət qoymur. Ağlaşmam üçün min sözü vermir. Normaldır bu. Səkin bilək ki, mən yəni yoxdur. Əcəb ki, yoxdur. Benim kardeşimin toy çatı siz mi kasaldın? Çekil yolluyor.